İşin baş sponsoru Bayırgə çayları. Sponsor bizim süfrə. Özəl mətbəx. Xoş gəldin sənə əzizim, həmişə sən gələsən. Minnətdaram, minnətdaram. Tamaşaçıları da bərabər salamlayaq. Özəl medianı təqdim elədiyi özəl mətbəx hər həftə necə söz verirsə, həmin həftədə öz verdiyi sözünə sadiqdir. Hər həftə söz verdiyimiz kimi bir-birindən daha gözəl maraqlı qonaqlarla qarşınızdayıq. Bu iki qonağımız da Qaya qrupunun solisti, Respublikamızın əməkdar artisti, pedaqoq xanım. Şöylə xanımdır. Hoş gəlmişsən Şöylə. Təşəkkür, minnətdarım. Aşbazımızı da salamlayaq. Sağ olun. Aşbaz deyəsəm, ağlının tirsimi nədir hələ? Rauf bəy çox maraqlı adamdır əslində. Çox zövq, musiqi zövqü çox gözəldir. Rauf bəy, hoş gəlmişsən. Süper, süper. Bugün məni də nəzərə alaraq vegetarian mətbəxə hazırlayacaq. Diləsiz. Amma indi bir dənə də sual verim, sonra səni öz yerinə alım. Hansı qatarda o mənim məhəbbətim gələcək? Bilim gedim, yanım o stansiyada gözləyim. Yux teatrında... Bacı, özün demədim bayağıdan. Yux teatrında bir tamaşa var, elə bir-iki gün bundan əvvəl getmişdin deməli. 21-15 qatarı, hansı ki, heç vaxt gəlmir. Biz özümüzü o qatardakı sərnişinlə müqayisə eləməyək ki, inşallah bizimki ondan tez gəlsin, çıxsın. Buyur əzizim. Təşəkkür, sağ olun. Çox sağ olun. Bir daha xoş gördük hər birinizi. Bu 21-15 nə idisə heç mənim ürəyimi açmadı.
Onda mən qatardan əlimi üzdüm, mən uçlu samolyot gözləyim. Məni göylərə uçurda biləcək bir eşq gözləyim. Rauf bir daha xoş gördük. Sağ olun. Bir zəhmət olmasa bu iki bizim məktəbdə. Bugün bizdə deməli Viktoriyan yeməkləri olacaq, siz necə dediniz? Deməli, salat olacaq lobya salatdan. Tərkibində duzlu xiyar, qoz, sos, güvərti. İsti yeməklərdə də olacaq dərəvəz. Üstündə mozzarella pendiri əritmə. Pizza kimi ancaq həmirsiz. Mən onu çox böyük məmnuniyyətlə bu gün yiyəcəm. İnşallah. Buyurun, biz başlayaq. Yeməyimizi gələn qonağımıza da mütləq şəkildə təqdim edəcəyik. Və bilirsiniz ki, bir şey də qeyd edeyim. Kamera arxasında bizi izləyən izləyicilər də var hal-hazırda burada canlı-canlı. Məhz bu şəraitdə bizə yaratdıqları üçün Park Bulvara xüsusi təşəkkürümüzü bildirir ki, bu şəraiti bizim üçün yaradıblar. Verilişimiz öz axarı ilə davam edir. İndi maraqlı-maraqlı mövzulara toxunacaq. Buyurun, bu 21-15 nə məsələdir? Mən hələ də orada qalmışam. Çox maraqlı tamaşadır. İndi yəni mənası odur ki, sən gözləyirsən, amma bəlkə də gözləməyə ehtiyac yoxdur. Yəni həyatı öz axarına buraq. Yəni o olmasa da yəni başqa variantlar çünki var. Çünki insan gözləntidə olanda gözlədiyi şey gəlməyəndə də məyus olur. Amma bir Təbii də var ki, gözləmirsən və hər şeyi yaradan axışına buraxırsan. Nə olacaqsa olacaq. Nə olub bugünə kimi gözlədiklərin və gözləmədiklərin? Gözlədiyim elə xüsusi bir şey olmayıb. Məşkür, arzularım... Bürcümü öyrənə bilərəm. Qız bürcüm, qız bürcüm. Çox realistə. Qızlarla yola gedirəm və son vaxtlar kimi yanda deyirəm qız belə şey eləyirlər. Amma mən yola gedirəm qızlarla. Onlar... Nəysə. Qız bürcü çox gözəl bürcdür. Hə, mən yola gedirəm çünki qız bürcündə mən... Hamı ilə də dil tapa bilir. Və əsas işinə qarşı çox tələbkardır. Necə? İşinə qarşı çox tələbkar. Elə bildim deyir, kişilərə qarşı çox tələbkar. İstədim deyim, elə ona görə 21-15-də də. Elə o da var. Elə o da var. O da var. Nəyəyim, musiqidən nərcət olsa keçid alaq şəxsi həyata. Şəxsi həyatdan da çox şəxsi suallar verməyi də sevmirəm. Yox, zaten elə çox şəxsi suallar verəcək bir şey də yoxdur. Misal üçün, bax, şəxsi həyat barəsində. Misal üçün, bir qadının xoşbəxt edə biləcəyi amillər nə olmalıdır? Bir qadın xoşbəxt olması üçün mütləqdirmi ki, özünü qadın kimi hiss eləsin, işində, gücündə olsun, yoxsa o sevgini o kişidən ala bilsin deyə özünü xoşbəxt hiss eləsin? Yəni, nədir söyləni xoşbəxt edən? Mən düşünürəm ki, bəlkə bizim cəmiyyətdədir belə, bütün qadınlar həyatını ancaq kişi deyib dad çəkirlər və bütün xoşbəxtliyi kişidə görürlər. Mən, məsələn, həm pedaqoji fəaliyyət göstərirəm, həm o dediyim o tamaşa, teatr, elə... Yenə də gedəcəm bu günlərdə, mövsüm hələ bağlanmayıb, tamaşalara, filmlərə, təqdimat və s. Onda sən o həzzi tamamilə işindən alırsın. Mən düşünürəm ki, insan hər anından, hər günündən, əgər sən özün-özünlə xoşbəxt deyilsənsə, bəy olsun, xanım olsun, fərq eləmir. Səni qarşılaşacağın insan da xoşbəxt edə bilməyəcək, çünki 100%. Sən daxildə kasadsan. 100%. Ona görə özünüz-özünüzlə xoşbəxt olmağı bacarın. Nə bilim, işinizdən zövq alın. Mən Milli Konservatoriya yeri gəlmişkən bütün tələbələrə və müəllimlərə bundan salam çatdırıram. Azərbaycan Milli Konservatoriyasına necə böyük həvəslə gedirəm. Tələbələrimi sevirəm, işimi sevirəm. Qaya Dövlət Ansamblına hər məşqə can atıram. Konsertləri gözləyirəm, məşqləri gözləyirəm. Solo fəaliyyətdə nəsə yenilik olsun. Onu təsəvvürümə gətirirəm. Nə olacaq, necə olacaq. Bilirsiniz, xoşbəxtlik andır. Xoşbəxtlik ömür boyu sürəcək bir şey deyil. Ona görə oturaq-duraq, ay haçan ərə gedəcəksən, sənin vaxtın getdi, qocaldın və s. Yəni, mən belə şeylərlə heç də razılaşmaq istəmirəm. O ki, qaldı bir məsəl var ki, sən qocalanda tək qalacaqsan, bəs sənə uşaq baxmayacaq axı. Bilirsiniz, bugün biz elə bir zamanədə yaşayırıq ki, sənə heç kim qaranti vermir ki, sənə o övlad baxacaqmı? Və yaxud da ən pisi, mən həmişə pisləri fikirləşirəm. Yəni, kim kimdən əvvəl gedəcək, kim nə olacaq, onu heç kim bilmir. Ona görə bugünümüzə şükür eləyin. Əgər həmin o 21-15 qatarı yox, nə bilim, 20-00 qatarı kimsə gəlmişdirsə, düşünün, daşının. Əgər düşünürsünüzsə ki, o ilə bir yol gedə biləcəksinizsə, gedin. Sadəcə, ehlil adəti var. Ay, nə bilim, mənim kağız üzərində yazılmış adlı-soyadlı övladım olsun. Belə şeyləri düşünəcəksinizsə, o uşağa da yazıq, deyəli. Bu mənim şəxsi fikrimdir. Mən düşünürəm ki, normalda elə bizim axırımıza o elin adəti dediyimiz sözlərdir ki, bizim axırımıza gəlir, çıxır. Çox var, təbii ki, bütün ailələrə şamil eləmirəm. Amma valideyn istədi deyə evləndim, valideyn istədi deyə həyat qurdum. Amma o ağzında deyirsən ki, həyat qurdum.
və sən düşünməlisən ki, bir həyatı sən yox edirsən əslində. Sən həyat qurmursan, sən o həyatı dağıdırsan. Ona görə də mən düşünürəm ki, insan yenə də gözləntidə olmaya-olmaya yaradanına inanmalıdır ki, bu olacaqsa olacaq, olmayacaqsa olmayacaq. Ona görə də gedişatı tələsdirmək lazım deyil, sadəcə hər şey yaradan axışına buraxmaq lazımdır, ona inanmaq lazımdır. Sadəcə daxildən özünü xoşbəxt hiss etməlisən ki, ətrafa da xoşbəxtliyi saça biləsən və çox gözəl, çox gözəl bir hissdir əslində. Son zamanlar bunu özümdə kəşf eləmişəm. Sənin yaxşılığı istəməyən insanlar üçün də qəlbən dua edəndə. Bəli. Qəlbən dua edəndə. Çünki bir insan sənin yaxşılığını istəmirsə, artıq o səndə onun barəsində çox pis bir fikir yaradır. Negativ öz daxilində yaşadırsan onu, bəli. Və o negativ səni daxildən əslində özünə ziyandır. Eynən, eynən. Amma sən yaradanınla tək-tək oturanda, onlar üçün belə Allaha dua edəndə və sən daxilən nə qədər bir insan olaraq, ruh olaraq təmizləndiyini görürsən, ondan sonra həqiqətən ətrafa işıq saçırsan və istəyirsən o işıqdan hərə də bir pay götürsün. Mən məsələn pis nə olur yadımda saxlamıram. Bir dənə bilirəm ki, deyəsən bu adamla bağlı nəsə xoşa gəlməz bir şey baş vermişdir. Amma konkret nəyin baş verdiyini bilmirəm. Unuduram. Və bəzən də bizim insana bağışlamaq sözünü də səhv anlayırlar. Mən misal üçün həyatımda yanlış, mənə yanlış edən bütün insanları qəlbən bağışlamışam, amma bu o demək deyil ki, mən onlarla yenidən bir masa arxasında oturacam. Buraxmısan onları. Süfrəmin başına dəvət edəcəm. Bəli. Yəni, yox, əslan. Belə, çox maraqlı söhbətimizi alınır şöylə səndən. Bu səs göyün içində biz necə gözəl söhbət edirik, bir-birimizə eşidirik. Maşallah olsun, tamaşaçılar da burada baxınca. Bu səs göyün içində əsas odur ki, iki qəlb bir-birini duysun. Bizim çox gözəl, çox maraqlı söhbətlərimiz olacaq. Mən bir ənə Rauf bəyə də baş çəkim. Görün burada, salatımız hazır oldu, nə yaxşı? Hazırdır. Mən sizə bir söz deyim, çox gözəl enerji alıram sizdən. Təşəkkür. Mən əslində biraz uzaqdan uzağa bunu bilmirdim bu dərəcədə. Ona görə çox gözəl bir söz deyək. İnsanı şəxsən daxilən tanımadan, onunla üzbəz oturmadan, bir çay içmədən, gözlərinin içinə baxmadan fikir bildirmə. Bəli. Çox gözəl bir sözdür. Sağ ol. Bizim salatımız hazırdır, bu məni çox sevindirdi. Bir də zəhmət olmasa Rauf bəy deyin, o salata nələr daxil edin. Sağ olun. Siz çox... də mənə zəhmət olmasa sincanınızı verin. Ooo, çay içəcəyik bugün. Bizim ələz olunmaz, deyil də çay içəcəyiniz. Mən bunu niyyətdim. Siz də Rauf bəy deyin, nələr qatdıq tamaşaçılara deyin. Mən biz də bu arada özümü çəkin. Biz də mənə qatdıq aha. Qoz, cüərti, duzlu xiyar. Aha. Zövqə görə svej xiyar, təzə xiyar da ödəmək olar. Zövqə görə nə işitmədim? Təzə xiyardır qatma olan. Hərkəsə salam olsun. Amma biz qatmadıq. Yox, biz qatmadıq. Aha. Deməli... Əmnəşirin və gedər aşbazımızla beraber. Soğusun tərkibində də... Bizim verişdə belə şeylər də olur. Əsas olur ki, səmimi şəkildə ödür. Soğusda da mayonez, sarımsaq, menüsün eyli, duz istiyor. Sarımsağa bax. Ha? Sarımsağa bax. Ha. Yaxşıdır, mən buradan sonra gedəcəm işə. Azdır, azdır, çox az. Azdır. Çox az. Mən bunu çay edirəm. Əslində sarımsaq çox keyli, çox faydalıdır. Hə, bilirəm. Fokus olunca belə. Zəhmət olmasa boş qabı. O boş qabı bir zəhmət bizim Rauf bəyə verək. O salatın da dadına şölə bax, öz fikrimi tamam. Də bildir. Mən sənə çay da süzdüm. Çox sağ ol. Aşbazımız yeməyi çəkinə qədər və seçimi sizə bilir, sizə kimə ikram edəcək. Bəli, uşaqlar olacaq. O Bergəçayın bir ətrinə bax yeməkdən əvvəl. Bildiyiniz kimi bilməyənlərin də nəzərində, amma düşünmürəm bilməyən olsun. Bizim verilişimizin baş sponsoru əvəz olunmaz. Özünü Azərbaycanda marka olaraq təsdiqlənmiş Bergəçaylarına xüsusi təşəkkür bildirirəm. Bizim baş sponsorumuz. Düşünürəm ki, hər bir evdə mütləq şəkildə olmalıdır. Çünki sən ki, yuxudan durdun, o çaydan bir qurtum içdin. İnan ki, həmin günün çox pozitiv, çox şən əhval ruhiyyə ilə keçəcək. Odur ki, baş sponsorumuz Bergəçayda bir daha təşəkkür eləyirəm. Bizim digər sponsorumuz var, Bizim Süfrə. Bizim Süfrə bir-birindən fərqli-fərqli çeşidlərdə, öz soğuslarda sizə təqdim eləyir ki, bizim usta da özü hazırlamadığı təqdirdə məhz Bizim Süfrənin soğuslarından istifadə eləyir. Aa, bu mayonez bu gün istifadə eləmişik. Bəli, biz özümüz istifadə etdiyimiz yalnız məhsulları sizə də məsləhət bilirik. Bizim Süfrə təşəkkür edirik. Verilişin baş sponsoru Berga Çayları. Sponsor Bizim Süfrə. Özəl mətbəx. Reklamlardan sonra davam edir. Reklamlar bitdi və bizim bayaq vurguladığım kimi salatımız hazırdır. Mən istəyirəm ki, bu salatdan
ilk öncə bizim qonağımız datsın. Düzgün götürdüm, düz götürdüm də. Ürəyim gedir də mənim bu yemək verilişlərində, bu yemələri dadmamda. Sanki öz skrivi də bildirməlisən, Rauf bəy. Tamam. Uşaqlara veririk. Uşaqlara veririk. Elədiniz yeməyi? Uşaq, xoşlarını bəli, bəli. Xoşbəxt oldular. Xoşlarını gəldi. Uşaqlar onun sözləri sağlığıyla zaten həmişə xoşbəxtdilər. O xoşbəxtçiliyi aldı. Telefondan güclə ayrıldıq ki, yesinlər. Doğru da. Telefondan güclə ayrıldıq ki, yesinlər. Mən niyə tərcümə eləyirəm, mən burada? Davam eləyirik. Ay, şöylə, yedin yeməyin. Yeməyin dadına baxdın, bəyəndin. Məla. Davam eləyəcəm, bitirəcəm. Özün bişirməklə aran necədir hazırlamaq? Yaxşıdır. Onda mən səndən bir musiqi rica eləsəm, bizim üçün ifa elə ki, biz də sənin ifandan feyziyab olaq, ondan dərhal sonra yeməyə qayıdacaq. Tamam. Mən nəinki yeməyə. Tamam. Xəbərimiz olsun. İstəsələr obisini verərsiz. Elə sevgi var. Bir
şairə deyir ki, bir gözümü istəsən, o birini də verərdim. İkisini də verərdi də. Desən mənə birini istəyəm, mən ikisini də verim. Hə? Ay Allah, nə güzəl insandır o. Haradadır o, gem tapılma, onu sevim. Yoxdur. Çayı dağıtdım üstümə, amma bir şey var da. Mən son vaxtlar fikir vermişəm ki, bu şeylər çox düşür. Süfrədə su dağıldı, stəkan düşdü, lüstr düşdü, nəsə olmalıdır. Su aydınlıqdır. Hə, su aydınlıqdır. Elə şeylər düşür mənə, amma üstüm batdı, eyb yox. Yeməkdə qalmışdıq, yadımdadır. Yox, deyəndir, sən yəni gözümün birini istə, ikisini də verim. Sən verərdin. Nə bilim, valla, mən Xalidə xanım Hicranın bu mahnını mənə şeiri göndərəndə ki, dedi, istəyirəm sən mənim sözlərimə mahnı oxuyasan da. Dedim Xalidə xanım da ki, mən bu axırıncı cümləni dəyişdirim. Mən axı səmimi insanım, içimdən vallah deyirəm gəlmir. Mən heç kimə bir gözümü istəsə, o birisini də vermərəm. Yəni, sevgi mənasında da yəni. Aha. Çox düşündü və dedi, qızım, xahiş edirəm, mən bunu cavanlıqda yazmışam. De, o da onu hissədir, o da onu yazarkən sən çox özür bir yerdə oxu. Dedim, yaxşıdır, mən sizin sözü qırmaram. Salamlayıram Xalidə Hicran sözləri yazıb. Yaqut Almaz da musiqisini yazıb. Bax, belə şən bir mahnı çıxdı ərsəyə. Verməzdim. Bəlkə də o məqama çatmamışam deyə indi belə deyiləmi, rahatam, bilmirəm. Ola bilər, hə? Məncə də verim, amma. Çatsan da verim. Hə, yaxşı. Yəni də mən sənə gözümü istəyirəm, sən məndən gözümü istəyirsən. Bizə çatan elə bizdən istəyər. Yeni gəlir bu mövzuya. Bizə çatan elə bizdən istəyər. Bu arada gözündə görürsən də gün neysən, təpə göstərəm, üçüncü göz qoyacaqsən özünə. Hə, nə bilim, belədir də. Əslində mən düşünürəm ki, əsl eşq, əsl sevgi nə səndən heç nə istəməz. Hə, rahat olmalısan, düzdür. Rahat olmalısan. Bəli. Rahat olmalısan və düşünürəm ki, nə bilim, valla, o sərhədləri ki, insanlar bir-birinə qoyur və sağolaşanda, ayrılanda da bir-birləri haqqında çox pis sözlər, çox nalayıq ifadələr. Olmaz. Ötən xoş günlərin xatirəsinə heç olmasa ona görə sadəcə susmaq lazımdır. Xoş günü olubsa da, olmayıbsa da, yenə də ortada bir hisslər olub da. Yəni, bəli, ən azı bəli, bir hisslərlə bölüşən iki insan müəyyən vaxt keçəndən sonra bir-birləri haqda olan, olmayan şeyləri danışmaları da məncə düzgün deyil. Bəli, üzücüdür. Nə bilim, valla, indi onları da yargılamayaq. Mən son vaxtlar özüm-özümü tərbiyələndirirəm ki, heç kim barəsində negativ düşüncə danışmayacaq. Müdrikləşirsən artıq, yaxşı üstünə yaş gəlir, istədi istəmədi, döyürsən. Çünki bir insan barəsində biz pis bir şeylər danışanda onların, o, deyir, onların günahlarını özünə götürürsən. Bəzən mən bir an oldu, misal üçün çox əsəbidim ki, Allah, mən axı bunları etməmişəm, insanlar bunları niyə deyir? Bir müdrik insan var, çox yaxın dostumuzdur, onu bütün ölkə tanıyır, amma istəmirəm adını çəkim. Çox yaxın dostumuzdur, Allah adamıdır, Allah dostudur. O mənə dedi ki, Əminə, burax danışsınlar, sən sevin, çünki sənin barəndə etmədiyin pis bir işi danışırlarsa, etmədiyin bir yaxşı əməli də Allah sənin o, elə deyək, əməl dəftərimə əlavə edir, deyə dedi. Tək elə olsun. Yenə də Allahın ədalətinə çox inanıram. Biraz bu mövzuları qoyaq kənara, gəlik bu yemək məsələsinə. Aha. Maşallah, maşallah olsun. Mən belə arıq olmaq üçün hər 10 aydan bir, bir ildən bir gedib girirəm əməliyyatxanalara. Buradan doktorumu da salamlayıram, mübariz doktorumu. Və təşəkkür edirəm bütün komplekslərimi aradan məhz onun o sehirli əllərinin sağlığı ilə, sehirli əllərinin sayəsində olur. Fikrim gedir. Və belə maşallah olsun, formada qalmaq üçün. Şöylə diyetamı saxlayır, yox. Yoxsa irsidimi bu belə? İdmanlamı məşğuldur. İrsi də var. Rəhmətli anamın Allah rəhmət eləsin. Ölənəmizə rəhmət. Bədən quruluşudur yəqin məndə, o formasıdır. Ondan da əlavə, əgər siz formada qalmaq istəyirsinizsə, gərək vaxtı-vaxtında yemək yeməyəsiniz, çoxlu stres keçirəsiniz və ən əsası çoxlu piyada gəzəsiniz. Bu, mənim belə formada qalmağımın əsas sirridir. Piyada gəzməyə bildim, stres niyə? Stres çəkir, çünki, şöyle. Çünkü səhər tezən durursan, qaçırsan bir işə, tələbələrlə məşğul olursan, bir saat sonra dərhal o birisi iş başlayır, Qaya Dövlət Ansamblında, ora məşqə qaçırsan, axşam çıxışları olsa ora qaçırsan və ya artıq düşünürsən, sabah çəkilişim var, beynin işləyir eyni zamanda, nə geyinəcəm, nə oxuyacam, bunu ona göndər, onu buna göndər. Yuxu rejimi, baxdım. Yuxu rejimi nə yalan deyim, son günlərdə çox gec yatıram.
O da var. Əslində, yəni səhər tezdən işə getməyimə görə də sevincliyəm, şikayət eləmirəm. Çünki ən azından rejimlə yatıb durmağa çalışırsan. Amma indi bilirik, yaya doğru gedirik və maşallah olsun, axşam çıxışlarımızın sayı da artır. Mən bilmirəm başqalarında necədir. Mən adətən işdən gələndən sonra qulağım, beynim o qədər uğulluyur ki, mən yata bilmirəm. O səsdən, o bəlkə kimsə baxır deyir, əşi nə edilər, getdilər orada oynadılar, gəldilər, pul qazandılar. Valla belə deyil, yəni belə deyil, bunu bu həyatı yaşayanlar bilir ki, sən hər mahnını da ən azından seçirsən ki, hansından sonra nə oxumalısan ki, tamaşaçı yenə də həmin o wow effektdə qalsın, gözəl atmosfer davam eləsin, nə bilim, geyimi fikirləşməlisən, saatlarla diktaban ayaqqabıda dayanırsan, canlı oxuyursan əsas məsələ. Bütün bunlar hamısı kalonkanın səsi və s. Mən uzun illər məsəl üçün bir məkanda işləmişdim və orada böyük saksafon, böyük niyə deyirəm, tamaşaçılara deyəcəm, böyük çünki adlarını desəm bəlkə çoxu bilməyəcək. Həmin o böyük saksafon mənim sol qulağımın yanında hər dəfə ifa edirdi və inan səmimiyyətimə ki, mən orada işlədim, hə, okey, o zaman üçün pul qazandım. Amma bugün mənim artıq səs biraz yüksələndə sol qulağım pırt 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 belə səslər gəlir yəni. Və onu artıq yəqin qulağım pərdəsində nəsə olub, heç yerlə cətmək olmur. Yəni, bunun, bu işlərin belə məqamı da var da, yəni belə tərəflər də var. Amma bu məqamlar da bizim özümüzə də zövq verir. Çünki işimizi çox sevirik, mən bir qədər sən işimi çox sevirsən. Və ümumiyyətlə işləyən qadınları mən çox sevirəm. Öz bəli. İşinə odaqlana bilən qadınları, xanımları çox sevirəm. Kimsədən asılı olmayan xanımları çox sevirəm. O pul, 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 aydın məsələ deyə, pul, mən pul qazanmağı çox sevirəm. Amma mən pul ölüsü deyiləm də. Eynən, yəni. Mən də. Və o ruhunu da yaradandan mütləq şəkildə özünüz üçün istəyin. Axı siz çox gözəlsiniz xanımlar. Mən istəmirəm ki, siz gözəlliyinizin nəticəsində həyatınıza gələn kimdənsə onun gözləntisində olasınız. Yaradan sizi gözəl yaradıbsa və yaxud gözəlliyinizə biraz da gözəlliyi qatmağı bacarırsınız sən də, estetik yolla olsun, nə bilim, hər nə cür. Yenə də mən düşünürəm ki, insan özü öz ruhunu hər zaman yüksək saxlamalıdır və o ruhunu mütləq şəkildə yaradandan özünüz üçün bəli. İstəyin. İnanın mənə ki, o nə dərəcədə bir səmimi qəlbən istəyirsənsə, elə o dərəcədə də yaradan sizə yetirəcək. Amma yenə də mən bütün xanlara xoşbəxtçilik arzulayıram. Təbii ki, hə. Çox ürəklə arzulayıram. Valla, məni istəməyən xanımlara da Allah şahiddir ki, çox ürəklə o xoşbəxtçilik arzulayıram ki, insanlar o qədər xoşbəxt olsunlar ki, mənim kiçik xoşbəxtçiliyimdə gözləri olmasın yəni. Belə, yox, şöyle əlavəm var idi deyəsən. Mən düşünmürəm ki, kiminsə səndən zəhləsi getsin, sevməsin. Yəni, bunun üçün çox şəxsi hadisələr baş verməlidir. Yəni, niyə belə olsun? Belədirsə də, yenə də... Bəzən onlar özləri yaradırlar, öz beyinlərində yaradırlar, öz fantaziyalarının nəticəsində ön yargılı insanlar var ki, onlara da ön yargılı deyib qınamaq istəmirəm, amma nə bilim, nə isə, qoy görüm, Rauf bəy nə edir burada. Gəşək nəsə var orada göbələk qılam. Biz keçmişik bizim istəyiməyimizə, mən bizim isti qonağımızdan o qədər isti söhbətlərə başım qarışıb ki, biraz da keçsə tam eşq məsələsinə girsək də mən oradan çıxa bilməyəcəm. Nə burdan çıxıb gedəcəm, belə istəyəcəm ki, elə dayanmadan bu verilişi aparım, çünki mən bir eşq adamıyam. O eşqimiz orada nə edir? Şir 7-10 dəqiqə hazır. 7-10 dəqiqə yeməyimiz hazırdır. Bir də zəhmət olmasa deyəndə nə qatırıq? Biber doğradım ha, bayaq gördünüz ev fikirlərinizdə. Siz də gördünüz ha. Ora oldum əldən düşdüm. Mənim mamam deyir ki, yemək bişirəndə deyirəm mama gəlin falan şey doğrayım. Deyir, yo yo, qətiyyən doğrama. Çünki axırda deyəcəksən ki, yeməyi bütün mən bişirdim. Ona görə də dəymə. Nəyində də var da, bu gün siz bişirdiniz. Yəni biləsiniz də, bu gün özünüz də şahidsiniz ki, yeməyi mən bişirdim. Bilirsiniz, buyurun. Deməli, biberlərdir, göbələk, pendir, kərəyağı, paprika, duz istiyor, bir də göyərtir. Bir də göyərtir. Ən əsas ət yoxdur. Ət yoxdur. Soğan, sarımsaq yoxdur. Soğan, sarımsaq. Aynı güzel, mən onu çox sevə-sevə dadacağım, onu da qoxusu elə indidən məni dəli eləyir. Yaxşı. Təşəkkür edirəm. Birazdan biz onun dadına baxacaq. O uşaqlar getdilər, yoxsa başqa da olacaq? Yox, hələ bunlar da, hələ ikinci yeməyə də onlar yiyəcək. İkinci yeməyə də onlar yiyəcək, gözləyirəm. Allah bütün uşaqları bəxtəvər eləsin. Allah bütün evladları qorusun. Evlad arzusunda olanlara evlad qismət eləsin deyirəm və verişimizi davam edirik ki, o çaydan biri də gəlsin. İstəyirəm, hə, İstəyir, gəlsin. Nə gözəl, mən gəlsin. İstəyirəm, o mən özümə sözləyim. Bizim verişimizin baş sponsoru, niyə qışqıram, mən? Bizim verişimizin baş sponsoru Berqa Çaylarına xüsusə təşəkkür edirik. Berqa Çaylar, çox sağ olun.
var olun, bu həyatımıza qatdığınız bu gözəllik, bu nemət min qatıyla öz həyatınıza qayıtsın ki, bax belə danışırıq, dilimiz dodağımız quruyur, amma bu çayı içdikdən sonra enerji gəlir bizə. Verişimizin baş sponsoru Berqa çayları bir daha təşəkkür edirik. Və bir şey də qeyd eləmək istəyirəm, unutmadan, bura gələndə, veriş öncəsi biraz enerji yığırıq, otururuq, biraz söhbət edirik, biraz çaydan, kofedən içirik. Park Bulvarın 3-cü mərtəbəsində yerləşir. Park Zəfəran, gələ bilərsiniz, rahat istirahat edə bilərsiniz və sizə personalın xidmətindən yararlana bilərsiniz. Mənə nə oldu, dilim topu vurdu, bilmirəm. Bu eşq məsələlərinə çox girməyək məncə. Mən çay süzüm, amma bəlkə daha bir mahnı səndən dinləyək şölə. Yeməyimiz tamam. Da orada bişir. Daha bir mahnı səndən alaq, daha bir mahnı dinləyək. Şölə təşəkkür edirəm. Ürəyinə sağlıq. Bir balaca da kövrəldim.
mən istəyirəm burdan mənə çox doğma olan, gör mənə haralara sən apardın Zeyfanla. Mən istəyirəm ki, düz birinci sinifdən biz bərabər dostluğa başladıq, rəfiqəliyə başladıq ki, mənim həyatda çox rəfiqə sevən biri deyiləm, yəni. Amma illər keçdi, o köçdü, getdi Kanadaya və illər sonra qayıtdı. Artıq mən oxuduğum 20 nömrəli məktəbdən qovulmuşdum. Biraz səbirsiz qız idim mən. Hə, kimi gəldi döyürdüm, ona görə mənə qovlamışdılar, şikayət etmişdilər. Və illər sonra o gəldi, yenə də mənim məktəbi dəyişmişdim, 175 nömrəli məktəbə mənim yanıma. Mən Zarifam, səni salamlamaq istəyirəm. İllər ötsə də sən mənə çox doğma birisən. Hal-hazırda da İstanbula köçüb illərlə də ki, orada yaşayır. Amma bizim bir bağımız var ki, biz görüşməsəydə o aramızda o enerji, o bağ öz yerindədir. Maması Nigar xanımı da buradan salamlayıram. Və ümumiyyətlə, çox gözəl ifadır, çox təşəkkür edirəm. Bu ifa da elə bir dövrə təsadüf elədi ki, artıq məktəblər bitdi. Bəli. 11-ci sinifi bitirənlər var ki, öz arzularına çatmağı arzulayıram mən. Tələbə adını qazansınlar, instituta daxil olsunlar inşallah. İstədiyi fakültetlərə daxil olsunlar və istəkləri nədirsə həmin o işin sahibi olsunlar. Olmayanlara isə deyirəm ki, heç də dərd eləməyin. Ay var, gün var, il var, bu il olmaz, gələn il olar. Əslində mən bu mahnı ilə məktəbə olan sevgimi göstərmişəm. Və sözləri Bəxtər Vahabzadə və bir hissə sözləri keçid və deməli ikinci bənd sözləri mənimdir. Aha. İkimiz bəli Bəxtər Vahabzadə və mən öz sözlərimi də əlavə eləmişəm. Məktəbə olan o sevgim, o müəllimlərə olan o vicdan borcu deyilən bir şey var da. Onlar bizi görə necə gözəl yetişdirib öyrədiblər ki, biz bugün belə kamilliyə can atan insanlar olmağa çalışırıq, yəni. Mən də burdan yeri gəlmişkən 200 nömrəli Bağça Məktəb Litsey kompleksi salamlayıram mənə dəstəyən müəllimləri və eyni zamanda 25 nömrəli məktəbi, oradakı müəllimlərimi, sinif rəhbərimi və digər müəllimləri, şagirdləri hamını salamlayıram və nə xoş ki, mənim uşaqlıqdan o 3 arzum var idi, o arzulardan biri müəllim olmaq idi. Və mən bugün digər ustadım, rəhmətli Rauf babayı, bizim xalq artisti, Qaya Dövlət ansamın vuran ürəklərindən biri mən deyirəm ona. Bax, onun sayəsində mən bu pedaqoji fəaliyyəti o qədər həvəslə yanaşdım ki, bugün elə özüm də ustadımın yolunu davam edirəm və inanıram ki, bu məktəb yolları mahnısında necə sözləri deyir, olub ki, qədrini sənin bilməmişik biz o anda. Və o yazdığım o cümlələrlə bəlkə də nə vaxtsa tələbələr, şagirdlər, məni yada salacaqlar. Çünki mən dərs zamanı bəlkə də biraz daha tələbkar və sərt müəlliməm. Çünki bilirsiniz ki, vaxt çox azdır. Bir semestrdə cəmi 3 ay, onun yarısı bayram. Nə bilim, yarısında tələbələr xəstələndi, gəlmədi. Digər bir hissəsində konservatoriyanın öz tədbirləri, konsertləri və vaxt qalmır nəsə öyrənməyə. Ona görə mən həmin o bizə verilən dərs saatlarını çox maksimal tələbkar müəllim olaram ki, az vaxt ərzində biz çox nəticələrə nail olaq. O yeri gəlmişim, bu qədər salamladıq. Mən istəyirəm ki, buradan İncəsənət Universitetində mənlə bərabər çox dostlarım, çox qrup yoldaşlarım var ki, ara sıra vaxt dəşirir, vaxt olduqca onlarla da əlaqə saxlayırıq və bizim bir Mehriban xanımımız var ki, bu yaxınlardan 2 illər sonra onu gördüm. İnanın ki, səhnədə mikrofonu belə qoyub qaçdım onun üstünə ki, o Mehriban xanım, mən biraz çox dərslərdə oturan qız olmamışam, nə yalan deyim, boynumu alıram. Bufetdən əlində çomaqla gəlirdi ki, sən yenə dərsə girməmişsən və bizim dekanımız var idi, Vamiq müəllim. Onu da salamlayıram. Bir dəfə də girmişdim İncə Sənəti Vamiq müəllimin qapısını döyürəm. Deyirəm ki, Vamiq müəllim, hər yerdə dərs gedirəm, amma mən dərsə girmək istəmirəm də. Baxır, deyir, sən bunu mənim üzümə deyirsən. Deyirəm, hə, belə itarını götürdü, deyir, onda ifa elə mənim üçün. Deyirəm, hə, yaxşı. Həyatımda bir dəfə müəllimimin istəyi ilə, belə deyək də, dərsdən qaçmağa cəhd elədim. Çünki dedi ki, dərsdən sonra gələcəksən tarixdən hazırlığa. Aha. Və təsəvvür elə Əminə, həyatımda ilk dəfə idi, mən güya dərsdən qaçmağa çalışıram. Piləkənlərlə düşəndə direktorla üz-üzə gəlirəm. Aha, qaçıram təzədən sinifə, təngə nəfəs olmuşam və direktor gəlir, girir sinifə. Həmişə dərsdən qaçan oğlanlar qalır bir qıraqda və deyir ki,
bu nədir? Şöyle dərsdən qaçır və çox bərbad bir vəziyyət idi. Necə utandım, qızardım. Yəni bu mənim həyatımda ilk və son qaçış idi yəni. Belə nəxoş bir xatirəm var məktəblə bağlı. Boşqabı zəhmət olsun, bunu alın. Boşqabı zəhmət olsun. Yeməklə bağlı nə varsa, mən məmnuniyyətlə heç vaxt yox demirəm. Bax, mərak edir, yeməklə bağlı. Deyirsiniz, nə yaxşı belə formala qalırsan. Amma yəni, daşdan yumşaq nə varsa, hamısından dadına baxıram. Bu nə gözəllikdir. Buyur, şöyle. Bu nə bilim, söz tapa bilmirəm. Mənə də. O çox böyük amma mənə. Deyim, indidən deyirəm, veriş bitəndən sonra belə. Mən bunları yemədən buradan getməyəcəm. Getməyin, biz oturub bir yerdə yiyəcəyik. Çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Xahiş edirəm, o qonaqların payını ayırın ki, mən burada 2 dəqiqə sakitcənə dayanım. Revizorun payından 2 kilo. Buyurun. Bu pizza kimidir, ancaq xəmiri yoxdur. Yiyin. Amma çox dadlıdır, Rauf bəy, əlinizə sağlıq. Mən indi bir mahnı oxumalıyam verilişin sonunda. Amma inanın ki, onu belə oxumaq istəmirəm ki, o vaxtda ekonomik eləmək istəyirəm. Mən bu yeməyi yiyib bitirim. Çox sağ olun, əliniz qolunuz var olsun. Olsun. Çox təşəkkür edirəm. Sağ olun. Gələn həftə yenə eyni vaxtda, eyni saatdə sizi burada gözləyirəm, Rauf bəy. Çox sağ olun, var olun. Şöyle, sənə təşəkkür edirəm, gəldin, rəng qatdın, gözəllik qatdın. Sən yenə rahat olma, mən danışıram hələ. Əmişim gücüm nədən ibarətdir ki burada? Bir daha təşəkkür edirəm, çox sağ ol. Sənə həyat yolunda, iş yolunda, kariyera yolunda uğurlar arzulayıram. Hər şey dilədiyin kimi olsun. Gözləmədiyim bir anda ki, o gözləntiyə girməyini də istəmirəm. Amma dilədiyin nə varsa gözləmədiyin anda Allah sənin qabağına bax deyirləri nəblüdüşki. Bax, belə necə ki, Rauf bəy öz dadlı yeməyini sənə belə təqdim elədi. Elə də kainat sənə istədiyin bütün arzu niyyətini təqdim eləsin. Amin. Nə gözəl sözlər deyirəm mən görə. Çox qəşəng danışdın. Təşəkkürlər. Sizə də özəl medianın təqdim elədiyi özəl mətbəxi izləyirsinizsə, vallahi həyatda nə istədiyimizi bilən adamlarsınız. Çünki hər şeyin ən gözəlini sizə biz təqdim edirik. Ən keyfiyyətli çay olsun, sos çeşidləri olsun biz təqdim edirik. Ən gözəl aşbaz bizdədir. Ən yaxşı müğənnilər bizdədir. Ən yaxşı aparıcı bizdədir. Gələn həftə eyni saatda, eyni gündə Space TV-də özəl medianın təqdim elədiyi özəl mətbəxi mütləq izləyirsiniz. Hələlik isə mən sizə bir dənə mahnı ifa edeyim, elə gedim. Təşəkkür edirəm. Yoxluğun çox göynədir. Bu
sənə ömür söylədim, xəbərində olmadı, qapıqı döymədim. Yanır eşkin gözləri, səni arar gözlərim, isə necə özlədim sənin qoxunu. Qəlbdə ağrı başladı, yağda həsrət daşları, bizə tərəf tuşladı əcəl oxunu. Mən yarım adam, yarım canam, bu sevgimizdi yarı qalan. Mən yarım adam, yarım canam, bu sevgimizdi yarı qalan. Mən yarım adam, yarım canam, bu sevgimizdi yarı qalan. Mən yarım adam, yarım canam, bu sevgimizdi yarı qalan. Dirilişin baş sponsoru Berga çayları. Sponsor bizim süfrə. Özel mətbəx.